Mətbəx hissəsində burada belə bir gözəllik var. Kurban olan gözüme, nazla bakan gözüme. Dənizə və Bayraq meydanına mükəmməl panoraması olan bu mənzil satışa çıxıb. Mətbəx studiya tiplidir, iki otağa düzəlmə mənzildir. Mətbəx hissəsi qonaq otağının ön hissəsində yerləşdirilib, bura isə qonaq otağıdır. Qonaq otağı da tam əşya ilə təmin olunub. Mənzilin giriş yolu hissəsi, giriş qapısı, sol hissəsində qardırob hissəsi, güzgülü açarlı və ümumi hamam otağı. Mənzilin yataq otağı. Yataq otağından eyvana çıxışı var. Eyvandan panoraması dənizədir və mənzilə uyğun olaraq yataq mebeli ilə təmin olunub. Belə gözəl panoramaya sahib olan mənzil yerləşmə yeri Bayılda 6 nömrəli uşaq doğum evinin yanında yerləşir. Panoraması dənizədir. Ümumi sahəsi 77 kvadrat, bir otaqdan iki otağa düzəlmə mənzildir. Qiyməti 289 min manatdır. İlkin kupçadır. Ətraflı məlumat şərh bölməsində qeyd olunacaq. Təşəkkürlər.